Videoya keçməzdən əvvəl kanala abunə olub bildirişləri açmağı unutmayın. Qətli törətməkdə təqsirləndirilərək həbs olunan meyxanaçı Rəşad Dağlı ilə ailəsi sabah görüşəcək. Hazırda Bakı İstintaq Təcridxanasında saxlanılan meyxanaçı ilə ailə üzvlərinin görüşünə icazə verilib. Qeyd edək ki, bir neçə gün əvvəl Rəşad Dağlı Qaradağ rayonu Lükpatan qəsəbəsində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi qətlə yetirib. Faktla bağlı Qara Dağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120-ci, 1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Qara Dağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qətin tədbiri seçilib. Ətraflı məlumat üçün interpress.az saytına daxil olun.